Salam, hər vaxtınız xeyir olsun. Əziz Azərbaycanlılar, hər birimiz bilirik ki, bu günləri Azərbaycanda söz sahibi, iş adamları Naxçıvan klanına aid olanlardır və ailə hakimiyyətinə yaxın olanlardır. Deməli, əziz həmvətənlərim, hər birimiz Şərur İsbəndiyarı tanıyırıq, dələduzdur, bir mənzili 10 nəfərə, 15 nəfərə satır, ona cinayət işi atan yoxdur. Oğlu isə ən axırıncı maşınlarda gəzir, müharibədə də olmayıbdır. Digəri İbrahim Nehrəmli Avesta şirkətinin rəhbəri, Dələduz İbrahim Nehrəmli mağara adamı. Deməli, 90'larda Bakıya gəlib sasiskanı salafanı ilə yiyən İbrahim Nehrəmli. Həmin bu İbrahim Nehrəmlidir ki, adı Hacıdır, ancaq gəl ki, özü konyaktan vırır, 125 ölkədən 125 gözəl gətirir, keyf eləyir. Hətta biraz irəli gedib Arif Paşayevlə, prezidentin qaynatası, vitse prezidentin atası ilə birlikdə Xəzər adaları adı altında 1 milyon 200 min dollar pul atıblar. Amma bugünə kimi İbrahim Nehrəmliyə cinayət işi açılmır. Keçirəm digər MTK sahibinə, deməli şirkət sahibi olan Qurtuluş 93-ün rəhbəri Məhərrəm Hüseynov. Həmin bu Məhərrəm Hüseynovun kürəkəni Elşad Kərbalayev 2 həftə bundan öncə, deməli 10KO002 nömrəli Range Rover maşını ilə avtoqaza törədib, Novxanı Sumqayıt yolunda 4 nəfər dünyasını dəyişib. 4 nəfər Azərbaycanlımız kasıb balası dünyasını dəyişib. Mən inanıram ki, ona cinayət işi açılmayacaq. Və bu günləri həmin bu Qurtuluş 93-ün sahibi, deməli Məhərrəm Hüseynovun həyat yoldaşı Hüseynova Gülnar, deməli Mercedes Galinvagen-lə 90HN009 nömrəli, 90HN009 nömrənin qiyməti bir evin qiymətinədir. Şəhidlərin birinə, qazilərimizin birinə ev almaq olar o maşının nömrəsinə. Deməli, Mercedes Galinvagen-lə, deməli, Duz Gölü ətrafında, Abşeron rayonunda avtoqaza törədibdi 2 həftə sonra. Və hadisədə 3 maşın zərər çəkibdi, 3 nəfər xəsarət alıbdı. Və mən inanıram ki, həmin bu Qurtuluş 93-ün sahibi Məhərrəm Hüseynovun həyat yoldaşına və kürəkəninə də cinayət işi açılmayacaq. Niyə? Niyəsini mən sizə deyim. Çünki Ali Məhkəmənin başında dayanan məhz Nehrəm klanına axsaqqallıq eləyən, bu maşenliklərə, bu quldurlara krişalıq eləyən mağara adamı 90'larda Bakıya gəlmiş Ali Məhkəmənin sədri məhz Ramiz Rızayevdir. Həmin o Ramiz Rızayevdir ki, məhz mənim işimdə də İbrahim Nehrəmlinin tərəfini saxladı. Və Azərbaycanda bir daha deyirəm, məhz hakimiyyətdə olanlar, ailə hakimiyyətinə yaxın olanlar və Naxçıvan klanına aid olanlar Azərbaycanı talan edir. Və mən biraz zeyrəli gedib onu deyərdim ki, nəinki İlham Əliyev, heç onun həyat yoldaşı Paşayevlər güya bu günləri xod gedir, heç Paşayevlər də Naxçıvan klanı ilə bazarmır. Əgər onlar bunlarla bazarsaydılar, maşennik Dələduz İbrahim Nehrəmli də həbs olunardı bu günləri, Şərur İsbəndiyar da həbs olunardı. Həmin bu Qurtuluş 93-ün sahibi Məhərrəm Hüseynov da həbs olunardı. Budur Azərbaycan. Azərbaycan qalıbdı bir qrup dələduzun, maşennikin, kriminalın əlində və bunlara yenə deyirəm rəhbərlik edən Ali Məhkəmənin sədri Ramiz Rızayev, Daxili İşlər Naziri Vilayət Eyvazov və DTX Naziri Əli Nağıyev. Biraz zeyrəli gedib deyərdim ki, baş prokuror Kamran Əliyev. Çünki bunlar onlarla əlbirdilər, bu dələduzlarla əlbirdilər, onlardan çoxlu rüşvət alırlar və ona görə də onları nə həbs edirlər, nə də onların qohumlarına cinayət işi qaldırırlar. Sağ olun, bizimlə qalın.